Ermənistan vətəndaş müharibəsi təhdidi qarşısındadır. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu sözləri Işıqlı Ermənistan Partiyasının sədri Edmond Marukyan bugünkü mətbuat konferansında seçkilərlə bağlı danışarkən deyib. Bizdə elə bir vəziyyət yaranıb ki, əgər keçmiş və hazırki hakimiyyət indiki mübarizə ruhunu davam etdirsə, toqquşmadan qaça bilməyəcəyik və bu çox ciddi problem yaradacaq, Marukyan bildirib. Marukyan iddia edib ki, ölkədə toqquşma baş versə, Azərbaycan ordusu daha uyğun mövqeləri ələ keçirəcək. Xatırladaq ki, Ermənistanda növbədən kənar seçkilər 20 iyunda keçiriləcək. Sabahdan isə seçki qabağı kampaniya başlayır.